Neyse. Otağımdayım. Bir şey oldu, çağır bala. Aa, yatmayacağız ha. Ay. Yıkılmıştı. Pür o tərəfə, baba təbiyidir, baba, baba, baba. Hayır, sen başa düşmürsün, mədən yalardır. Götür, götür buradan, götür tarafından. Dərmaları getir. Sənin bu şərfi nə, səni bağacaq, sonra da çəlövün boyu. Yap, bak. Hayır, beni bağlayırım, hele bir ölü bağlayırım. Ağzıma, ağzıma vurdum. Ağzıma vurdum. Eliydi o yerinde. Elə də. Sen de öte demiştin ki yakın adamdı. Ay kızım benim de boğulaşmışım. Babanın diye sayılamışım. Yap aşkım! Yap! Ben aha. Bir de gördüm dalımca. Bir de ne yüttü işte. Yüt! Sabaka! Yok, nazaket seni bu dakika boyuna bu şartla boğacağız. Sonra da boğanla öğlenden sonra seni beni bak, çeneni boyuna bağlayacağım. O ne sifettin adı? Yere soxum nedir? Nazaket seni de yere soxum hiç çıkartmayacağım. Öyle bak, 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 orada kalacaksın. Görün, çıx! Lazım dur, epidemiya gəlir. Mən xəstəyim. Vidad için buna baxırsan, mama qoyub bunu. Maması qoyub. Hər dəfə tərədəcən, dəsmal çəkir suyu canına. Hə. Yo, o tərəf eləmə, uşa bu tərəfi göstər. Mən buradan baxıram. Hə, çünki buradan. Buraya yandırır. Kamera. Can yandırırsan, elə dedim qoy həqiqəti deyim də. Həqiqət olsun. Deməli həqiqət özüm. Atın, pulumuz çıxacaq da problem eləmə buna. Sözlərdə bu, ağzımı qarayma oğla yusun, o ne sözdür mənim üçün deyirsən? Ağzımı qarayma oğla yusun.